dəfəki verilişimizin mövzusu müharibədən zərər çəkmiş şəxslərin hüquqları haqqında olacaqdır. Qaçqın və məcburi köçkünlər üçün tikilmiş ev artıq onlara yox, vətən müharibəsində şəhid olmuş bizim insanların ailələrinə veriləcək. Dövlət başçımızın apardığı ağıllı, məqsədli, yönlü siyasət nəticəsində bu təminatlar daha da artırılacaq. Qəbristanlıqda qəbir daşlarına bilə söküb aparıblar. Hansı məntiqə sıxır? Dünyadan köçmüş insanın qəbrinə güllə ilə atəş açmaq. Dəymiş zərər faktı var və bu zərəri zərər vurmuş şəxs ödəməlidir. Azərbaycanlılar böyük həvəslə gözləyirlər ki, yenidən o yerlərə qayıtsınlar. Azərbaycan cəbhədə qələbə qazandığı kimi beynəlxalq hüquqda da qələbə qazanacaqdır. Hüquqlarınızı kimsə vicdanına yox, qanunlara etibar edin.